Beynəlxalq Muğam Mərkəzində Qarabağ Muğam Məktəbinin görkəmli nümayəndəsi, Şuşada dünyaya göz açan Əbdülbaği Zülalovun, Bülbülcanın 180 illik yubileyinə həsr olunmuş dəyirmi masa keçirilib. Tədbirdə xanəndənin həyat və yaradıcılığı, onun muğam sənətinə verdiyi töhfələr müzakirə edilib. 2022-ci ilin Şuşa ili adlandırılması əlbəttə bir stimul verir, bir perspektiv açır ki, Şuşada yaşamış görkəmli xanəndələrə, sazəndələrə, tar ifaçı, kəman ifaçılarına aid yeni-yeni onların yaradıcılığına həsr olunmuş yeni tədbirlər, dəyirmi masalarla keçilsinlər. Bülbülcanın yaradıcılığı deyəndə onun yaradıcılığı haqqında bizə şifahi məlumat var. Məsələn, hansı muğamları oxuyub, necə oxuyub. Bülbülcan haqqında bir sözlə, məsələn, Cabbar Qaryağdıoğlunun bir cümləsi ilə onu xarakterizə etmək olar. Cabbar Qaryağdıoğlu deyirdi ki, Bülbülcan çox böyük sənətkar idi. Mən zəngüllə vurmaq bacarını Bülbülcandan öyrənmişəm. Hətta Azərbaycanın ilk sənət adamlarından biridir ki, ona əmək qəhrəmanı o dövrdə adı veriblər. Tiflisdə elə bir böyük məclis olmayıb ki, yəni elitar məclis, Bülbülcan ona dəvət olunmaz. Bülbülcan novator xanəndədir. İlk dəfə məsələn, həsər müxalif, Zabulda həsər müxalif, çağırgahda həsər məalif, biri həsər müxalifdir, biri həsər məalif. Bu muğam dəstgahları, sonra Bəhrəm Mənsurovun xatirələrindən ilk dəfə Rast muğamının tərkibində Azərbaycan variantı Humayun oxuyan Əbdülbağı Zülalovdir. O, məsələn, muğamın içərisində Şəstəy Farsdan, daha doğrusu Xocəstədən Rast dəstgahının içinə Humayun əlavə edib, muğamı rövləqləndirib, muğama təzə bir nəfəs gətirib, muğamda təzə bir səhifə açıb ki, belə oxumaq olar. Tədbirdə ölkənin tanımış ictimai xadimləri, elm və mədəniyyət nümayəndələri ilə yanaşı, Bülbülcan nəslinin davamçıları Tərlan Zülalov və Anar Hacızadə də iştirak edib. Bülbülcan nəsli, ümumiyyətlə Zülalov nəsli çox qədim nəsildir. Bizim şəcərəmiz çox böyükdür. Bu nəslin nümayəndələrinin içində görkəmli mədəniyyət incəsənət xadimlərimiz var. Bu nəsil Azərbaycana şəhid də verib, Şəhidlər Xiyabanında ikinci məzar İsfəndiyar Zülalovun nəsli məzarıdır. O da bizim nəslin nümayəndəsidir, Bülbülcanın nəticəsidir. Bütün nəsillicə hamının adından demək istəyirəm ki, biz çox heyfslənirik ki, Bülbülcanın səsiyası qalmayıb. Deyilənlərə görə, tədqiqatçıların tədqiqlərinə görə o səsin sorağı indiyə kimi gəlir. Hətta məşhur Cabbar Qaryağdıoğlu, Seyid Şinski, Məşəl Məhməd Fərzəliyev neçə dəfə xatirələrində qeyd ediblər ki, biz zəngürlə vurmağı ondan öyrənmişik, Bülbülcandan öyrənmişik. Yubiley tədbiri musiqiçilərimizin ifaları ilə başa çatıb. Şahnaz Əziz, Rəşad Orucuoğlu, bizim media.